Regionlarda ki məişət tullantıları poligonlarının düzgün idarə olunmasına ehtiyac yaranıb. Hazırda tullantılar poligonlarındakı mövcud vəziyyət aidiyyatı qurumları da narahat edir. Bəs çıxış yolu olacaq mı? Yerli sakinləri də narahat edən tüstü və pis qoxulara son qoyulacaq mı? Bəli, bu olacaq. Ətraflı sujetimizdən biləcəksiniz. Bərdəli məişət tullantıları poligonundakı bu vəziyyət illərdir ki, davam edir. Burada gün ərzində baş verən üfunət yeyir və o cümlədən il boyu havaya qalxan tüstü ekologiyaya ciddi ziyan vurur. Bərdənin Qasımbəyli kəndi ərazisindəki məişət tullantıları poligonunun mövcud durumu və oradan qalxan tüstü sakinləri narahat edir. Sakinlər ətrafa yayılan pis qoxunun xəstəlik mənbəyi olduğunu deyirlər. Kəsmir, elə pastanı elədi, elədi. Nə pəncərə aça bilmirik, nə qapıya çıxa bilmirik, nə bir damcı su ağzımıza ala bilmirik. Boğuluruq, xəstə qalmırıq, xəstə ilan, nə su götürə bilmirik. Tüskü bir tərəfdən. Bizim ev burayla 1-2 kilometr olar, belə bir ki, öz evimizdə yanında bu tüskü. Belə bir ki, pes qaytarır ildə. Bax, elə bir şeydir. Fasilə də verilmir, belə davam edir. Bəzi sakinlər poligondan qalxan tüstü səbəbindən ərazidən kənarda məskunlaşmaq məcburiyyətində qalıblar. Amma yenə də pis qoxulu tüstüdən yaxa qurtara bilməyiblər. Biz özümüz, nə bilim, zibil zat töküldü, biz oradan məcbur olaraq getməli olduq. İndi də ki, bütün il boyu, 4 fəsili biz əziyyət çəkirik. Zibilliyin iyi qoxusu, üfunəti hamısı evimizin içində də olur. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin sektor müdiri Adil Zeynalovun sözlərinə görə, poligondan qalxan tüstünün səbəbkarları məişət tullantılarını çeşidləyənlərdir. Onlar tullantıları yandırır ki, özlərinə lazım olanları asanlıqla tapsınlar. Nəticədə isə həm sakinlər, həm də ekoloji mühit üçün təhlükə yaranır. Sektor müdiri deyir ki, bu məsələ ilə bağlı Nazirliyin ərazi şöbəsi müvafiq akt da tərtib edib. Yanan tullantı yanıb gedir, qalan yerdə qalırsa, məsələn, metallı şüşədiklər, bunlar hamısı təzədən götürülür. Nəinki Bərdə, etmək olar ki, regionların əksər poligonlarında bu cür vəziyyət müşahidə eləmək olar. Heç bir poligon ərazisi hazırlanmır. Tullantılar sadəcə gəlir, boşaldılır və gedir. Bu nəticəsində də əsən küləklərdir, yağan yağışlardır və ya bunların hamısı tullantının ətraf ərazisində yayılmasına gətirib çıxarır. Poligonda tullantıların basdırılması, üstünə örtülməsi məqsədi ilə müvafiq göstəriş verilmiş və nəzarətdə saxlanılır. Yəni bu müddət ərzində o tədbirə həyata keçirilməsi müvafiq inzibati tədbir görüləcək. Nazirlikdən verilən məlumata görə regionlarda məişət tullantıları poligonlarının zəif idarə olunmasının qarşısını almaq məqsədi ilə vahid idarəçilik layihəsi hazırlanır. Layihə əsasən 8 müasir sanitar poligon tikiləcək. Regionlardakı poligonlar yığışdırılacaq, bərpa olunacaq ərazi və həmin poligonlar inşa olundan sonra, ötürücü məntəqələr inşa olundan sonra tullantıların ötürücü məntəqələrdən keçməklə regional poligonlarda yerləşdirilməsi, orada bioloji qazın alınması, çeşidləmə aparılması və bir sözlə orada müəssisələrin yaradılması, iş yerlərinin açılması nəzərdə tutulur. Bu istiqamətdə görüləcək işlər ətraf mühitin qorunmasına hesablanıb. Elmir Həsənov, Daşqın Abdullayev, Samir Mirzəliyev